Əgər kəşf etməyi və maraqlanmağı sevən insanlardanıqsa, həmişə dünyanın ən uzaq və ən naməlum yerlərində nələrin baş verdiyini bilmək istəyirik. Okeanların dərinliklərindən tutmuş ən qaranlıq mağaralara, ayın səthindən sonsuz kosmosa qədər insan daim suallarına cavab axtarıb. Bununla belə, qəribədir ki, üzərində yaşadığımız bu planetdə hələ də elə yerlər var ki, onlar haqqında dəqiq və tam məlumatımız yoxdur. Bu məkanların bəziləri o qədər toxunulmamış və naməlum qalıb ki, hətta bugünkü ən müasir texnologiyalar belə onların bütün sirlərini açmağa qadir olmayıb. Bu möhtəşəm və sirli yerlərdən biri, yəqin ki, adını dəfələrlə eşitdiyiniz Amazon meşəsidir. Bəlkə inanmaq çətindir, amma biz hələ də bu meşənin dərinlikləri haqqında tam təsəvvürə malik deyilik. Amazon meşəsi dünyanın ən geniş və ən sıx meşəsi hesab olunur və onun daxilində su həcmi və böyüklüyünə görə bənzəri olmayan bir çay axır. Bu nəhəng meşənin qəlbində axan çay dünyanın ən böyük və ən sulu çayı sayılır. Bu çayın uzunluğu təxminən 6647 kilometrdir və orta dərinliyi 100 metrə yaxın olur. Yəni, bəzi yerlərdə onu adi çaydan çox bir dənizə bənzətmək olar. Bu çaydan axan və sonda Atlantik okeanına tökülən suyun həcmi saniyədə təxminən 209 min kubmetrdir. Bu miqdar həqiqətən heyrətamizdir və qarşımızda nə qədər nəhəng bir təbiət hadisəsinin olduğunu göstərir. Çaydan biraz uzaqlaşıb meşənin içinə daxil olsaq, təxminən 5,5 milyon kvadrat kilometr sahəsi olan bir dünya ilə qarşılaşarıq. Daha aydın təsəvvür etmək üçün desək, bu ərazi Azərbaycan ərazisindən təxminən 64 dəfə böyükdür. Bu qədər geniş sahənin sıx meşə ilə örtüldüyünü düşünün. Elə yerlər var ki, günəş işığı belə yerə çatmır. Bu meşənin bəzi hissələrində min illər əvvəlki kimi yaşayan insanlar var və onlar xarici dünya ilə heç bir əlaqə qurmayıblar. Meşənin dərinliklərində yaşayan bəzi tayfalar müasir dünyadan tam xəbərsizdir və hətta onu tanımağa maraq da göstərmirlər. Bu tayfaların bir qismi öz mühitində qalmağı üstün tutur və meşədən kənara çıxmır. Amazonun dərinliklərində ən məşhur bölgələrdən biri Vale do Javari adlanır. Bu ərazi təxminən Avstriya qədər böyüklükdədir. Bu bölgədə təxminən 3000 yerli sakin yaşayır. Onlar nə öz ərazilərindən çıxırlar, nə də kənar insanlara ora daxil olmağa icazə verirlər. Braziliya dövləti də bu tayfaların təhlükəsizliyi və sağlamlığı üçün adi insanların, tədqiqatçıların və bir çox alimlərin bu ərazilərə girməsini qadağan edib. Bu bölgə Amazonun ən böyük yerli ərazi zonası sayılır. Ancaq məsələ tək bir bölgə ilə bitmir. Amazon meşəsi boyunca yüzlərlə belə ərazi mövcuddur. Eyni meşədə yaşasalar da, bu tayfaların bir-biri ilə heç bir əlaqəsi yoxdur. Hər birinin öz mədəniyyəti, dili və ənənələri var. Buna görə də deyilir ki, Amazon meşələrində minlərlə fərqli dil mövcuddur. Braziliya hökuməti bildirir ki, bu ərazilərə girməməyin əsas səbəblərindən biri yerli tayfaların xəstəliklərə qarşı daha həssas olmasıdır. Onların immun sistemi müasir dünyada yayılan xəstəliklərə qarşı zəifdir və kənardan gələn insanlar bu bölgələrə təhlükəli xəstəliklər apara bilər. Tarixdə bunun acı nümunələri olub. Məsələn, Avropalılar bəzi ucqar bölgələrə çiçək xəstəliyini gətirəndə, həmin ərazilərdə yaşayan çox sayda insan həyatını itirdi. Əgər müasir dünyadan biri bu tayfalara yaxınlaşsa, təkcə öz həyatını riskə atmaz, eyni zamanda bilmədən onlara ölümcül xəstəliklər də ötürə bilər. Buna görə də bu meşənin dərinlikləri haqqında məlumatlarımız məhduddur. Bir çox ərazilərə giriş təhlükəlidir, icazə verilmir və bu nəhəng meşədə azmaq ehtimalı çox yüksəkdir. Müasir texnologiya ilə azmaq ehtimalı azalsa da, başqa təhlükələr qalır. Bu meşədə çox sayda təhlükəli heyvan yaşayır, jaguarlardan tutmuş zəhərli anakondalara qədər. Zəhərli canlılar da kifayət qədərdir. Məsələn, zəhərli qurbağalarla təmas belə ciddi təhlükə yarada bilər. Çaylarda da risk az deyil.
Amazonun bəzi hissələrində yaşayan ət yeyən balıqlar ciddi təhlükə yarada bilər. Maraqlı sual isə budur. Bu meşənin altında nə var və keçmişdə bu ərazi necə olub? Bəlkə qəribə səslənər, amma bu sıx meşənin altında qədim şəhərlərin qalıqları aşkar edilib. Alimlər bitki örtüyünün altında 1000 illik şəhərlərə aid izlər tapıblar. Araşdırmalar göstərir ki, bu şəhərlər inkişaf etmiş cəmiyyətlərə aid olub. Tapılan əşyalar və quruluşlar sosial təşkilatlanma və inkişafdan xəbər verir. Müxtəlif binalar, gil heykəllər və memarlıq izləri bu meşənin altında bastırılmış vəziyyətdədir. Maraqlısı odur ki, bu tapıntıların çoxu hələ səthi qatlarda aşkar edilib və dərin qazıntılar aparılmayıb. Meşəyə yuxarıdan baxanda qəribə formalı izlər görünür. 1000 illər əvvəl insanlar bu torpaqlarda elə formalar yaradıblar ki, həmin hissələrdə ağaclar bitməsin. Amazon meşəsində bu cür formalardan 400-dən çoxu müəyyən edilib. Bu formaların hansı məqsədlə yaradıldığı hələ tam bilinmir, amma onların insan əli ilə hazırlandığı aydındır. Bəzi tədqiqatçılar hesab edir ki, bu formalar dini və ya ayinlərlə bağlı ola bilər. Ola bilsin ki, o dövrün sakinləri bu formalar vasitəsilə öz tanrıları ilə əlaqə qurmaq istəyiblər. Amazon meşəsində yanğınlar təbii hadisə kimi zaman-zaman baş verir. Ancaq son illərdə yanğınların sayı artıb və bunun bir hissəsinin insan fəaliyyəti ilə bağlı olduğu deyilir. Meşələr yandırılır, torpaqlar əkin üçün hazırlanır və ağaclar kəsilir. Bu 5,5 milyon kvadrat kilometrlik meşədə təxminən 40 min müxtəlif bitki növü var. Çaylarında 2000-ə yaxın balıq növü yaşayır. Təxminən 1300 quş növü bu ərazidə uçur və 427 növ məməli burada yaşayır. Bundan əlavə, 307-dən çox sürünən növü də bu meşənin kölgəsində məskunlaşıb. Bəzi geoloqlar hesab edir ki, bu ərazi 200 min ilə 400 min il əvvəl böyük bir şirin su gölü olub. Təxminən 200 il əvvəl Avropada belə bir şayiə yayılmışdı ki, Amazonun dərinliklərində El Dorado adlı əfsanəvi və çox varlı bir sivilizasiya mövcuddur. Güya şəhərləri qızıl və daşqaşla tikilmişdi. Sonradan məlum oldu ki, bu hekayələr insanları meşələrə cəlb etmək və oradakı resursları araşdırmaq üçün uydurulmuşdu. Keçmişdə insanlar bu meşəyə girməyə cəsarət etmirdi və daxil olanda onun sonsuzluğunu görüb irəli getməkdən çəkinirdi. Avropa dövlətləri uzun müddət bu meşənin içində nələrin baş verdiyini anlamağa çalışdı, amma tam uğur qazana bilmədi. Şayələr yayıldı ki, bəlkə insanlar ora gedib bölgəni araşdırsın, amma heç kim bu meşəni tam kəşf edə bilmədi. El Dorado hekayəsindən 200 ildən çox vaxt keçsə də, Amazon hələ də tam öyrənilməyib. Məlum olan isə budur ki, bu meşənin altında vaxtilə bir göl olub və sonradan onun ətrafında müxtəlif sivilizasiyalar yaranıb. Daha sonra isə meşə ilə örtülərək yoxa çıxıb. Bəzi alimlər hesab edir ki, gölün ətrafında böyüyən ağaclar zamanla genişlənərək gölü də örtüb. Deyilir ki, bu proses təxminən 15 milyon il əvvəl başlayıb. Bugün Amazon meşələri dünyanın ən vacib bölgələrindən biridir və ona yer kürəsinin ağciyərləri deyilir. Bu meşələrin istehsal etdiyi oksigen yer üzündə həyat üçün son dərəcə vacibdir. Nəticə etibarilə Amazon sadəcə bir meşə deyil, sirlərlə, tarixlə və həyatla dolu böyük bir dünyadır. Hələ də onun bir çox hissəsi naməlum qalır və onu tam anlamaq üçün bəlkə də uzun illər lazımdır. O vaxta qədər bu nəhəng meşə yer üzünün ən sirli məkanlarından biri olaraq qalacaq və bizə xatırladacaq ki, bütün elmi inkişaflara baxmayaraq, kəşf ediləcək hələ çox şey var. Biz çalışırıq ki, ən yaxşı elmi mövzuları və dünya üzrə kəşfləri sizin üçün vizual şəkildə təqdim edək. Kanalımıza abunə olaraq bizi dəstəkləyə bilərsiniz.
Şərhlərinizi oxuyuruq, ona görə də bu videonun mövzusu ilə bağlı fikirlərinizi səbirsizliklə gözləyirik.